Vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Fırlanda 7 nömrə məktəbin yaxınlığında belə bir 3 otaqlı evimiz aşağı çıxıb. Qiyməti 40 min manatdır. Kupçalıdır. Belə bir həyəti var. Ev cütdaşla inşa olunub. Daxil oruq evə. Bura mətbəxidir. Kombi xəttləri də çəkilib. Bura bir otağı. Bura ikinci otağı. Bura geniş zalıdır. Zal çox genişdir. Bu evin qiyməti 40 min manat. Real alıcılara indirim olacaq. Kupçalıdır. Bura sanuzel qovşağıdır. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.